Bugün Beynəlxalq Mətbuat Mərkəzində Sivil Toplum Platforması QHT-lərin durumu və problemlərdən çıxış yolları mövzusunda tədbir keçirdi. Tədbir son illər QHT-lərə fəaliyyətinə manilər yaradılması, bank hesablarının dondurulması, vətəndaş cəmiyyəti fəallarının və eləcə də QHT-lərin problemləri müzakirə olunub. Son proseslər dönəmində bu sektorda ciddi böhran yaranıb. Tədbirdə bu və ya başqa məsələlər böhrandan çıxış yolları müzakirəyə çıxarılıb. Toplantıda beynəlxalq təşkilatların, səfirliklərin, nümayəndələri, vətəndaş cəmiyyəti fəalları, ziyalılar və media nümayəndələri iştirak edib.